Hoş gəldiniz. Həftənin düz ortasındayıq. Deməli mən və o sosial şəbəkə fəali, influencer, demək, Qoq çərşənbənin nöqtələrini qoymağa çalışacağıq. Üzərində xüsusi dayanacağımız məsələlər bunlardır. Şəhidlik məktəbinin ilk məzunları. Niyə 20 yanvar şəhidlərinə əslində bütün dünya minnətdar olmalıdır? Nobel'in ən böyük səhvi. Qarbaçovla müsahibə. Sanksiyaların qoyha-qoyu yaxud niyətin vaksinini yaxşı nəticə göstərəndə uyğun problemi Qərbin yadına düşdü. Ermənistan parlamentinin spikerinin Türkiyə agenti olması haqqında iddialar niyə ortaya atıldı və hansı pərdə arxası oyunlardan xəbər verir? 31 il qabaq məhz bu gün yanvarın 20-sində biz ilk dəfə indişi mənasında şəhid sözü ilə tanış olduq. Sovet dövründə yetişmiş nəsil üçün şəhid kəlməsinin ancaq dini tarixi anlamı vardı. Biz onu yalnız dini rəvayətlərdə qarşılaşmışdıq. Amma 90-cı ilin yanvarın 20-sində bu kəlmə həm yeni məna ilə leksikonumuza daxil oldu, həm də Azərbaycanın gələcəyində mühüm rol oynayacaq bir ictimai mənəvi institutun, şəhidlik institutunun əsasını qoydu. Sonraki 30 il ərzində bu mənəvi ictimai institut özünün yazılmış və yazılmamış qanunları, tabuları, kodeksi ilə təkmilləşərək 30 ildə elə bir yol keçmişdi ki İkinci Qarabağ müharibəsi hədəfəsində Azərbaycanda heç kim şəhidlikdən qorxmuzdu, çünki bilirdik ki, şəhidlik nə deməyidi, hansı mərtəbədir, o ucalığa yüksələn şəxsin özündən sonra qalan əmanətləri bu xalq üçün nə qədər müqəddəsdir. Bu gün Azərbaycanda şəhidliyi qədər toxunulmaz və qudsal başqa heç bir mənəvi ictimai təhsisat yoxdur. Ona görə də məsələn Ermənistanda baş verən bu hadisə heç vaxt Azərbaycanda yer alabilməzdi. 42 yaşlı bir fırıldaqçı övladları savaştan qayıtmayan ailələrdən uşaqlarının əsirlikdən azad ediləcəyi adı ilə 3000 dollardan pul yığıb. Amma sonra həmin ailələr əslində övladlarının döyüşdə öldüyünü biliblər. Belə hadisə dediyimiz kimi Azərbaycanda heç vaxt baş verə bilməzdi. Orda bizdəki kimi şəhid anlaşı və onunla bağlı tabular sistemi yoxdur. Bizdəki şəhidlik düşüncəsi isə başlanğıcını 20 yanvar gecəsindən götürür. Həmin gecə sinəsini gülləyə stifadə edənlər sonrakı 30 ildə bu torpaq uğrunda canından keçəcək bütün şəhidlərin mənəvi ataları idilər. Biz hələ müstəqil olmamışdan başa düşdük ki, müstəqillik özünün şəhidlik məktəbinin də təhsil eləyəcək və 20 yanvar qurbanları o məktəbin Şəkillədi şəhidlər xiyabanındakı şərəf lövhəsindən asılan ilk məzunlar oldular. Bu böyük məktəb idi. Cəmi 30 ildə saysız hesabsız əfsanələr doğuracaq qədər böyük. Mən həmişə metroda gedəndə bilirsən nə düşünürdüm? 20 Yanvar stansiyasından sonra inşaatçılar gəlir. Elə bil Azərbaycanın qatarı da tarixin 20 Yanvar stansiyasını keçəndən sonra müstəqil dövlətimizin inşasına doğru istiqamət tutdu. Qəribə simvolizmdir. Sənə elə gəlmirmi? Görəsən bu təsadüfdür, yoxsa bilərək də elə fikirləşiblər? Stansiyaların adlarının elə ardıcıl gəlməsi sözsüz ki, təsadüfdür, amma həqiqətən də qəribə bir rəmziliyə malik təsadüf. Doğrudan da tarixinin 20 yanvar stansiyası olmasa, bəlkə də biz sonrakı dövlət inşaatçılığı mərhələsinə adlaya bilməzdik. Biz 20 il varada adətən xalq olaraq öz taleyimizin bir ağır epizodu kimi düşünür və qəbul edirik, bu da təbii idi, amma əslində o dünyanın taleyində dəyişikliklərə səbəb olmuş qlobal əhəmiyyətə malik hadisələrin silsiləsinin vacib halqalarından biri idi və yavaş-yavaş ona bucurl qiymət verməyə də alışmalıyıq. Söhbət o dövrün böyük bir imperiyasının çökməsindən, bu məqsədlə hazırlanan planlardan və onun Azərbaycan xalqının qismətinə düşən hissəsindən gedir oillərdəki mənzərəyə yuxarıdan, geniş miqyasda baxmağa çalışaq. 1989-cu ildə iki böyük sosialist dövlətindən biri olan Çində məşhur Tiananmen hadisəsi baş vermişdi. Deng Xiaopingin yürütdüyü siyasi-iqtisadi islahatlar, liberallaşma, bazar iqtisadiyyatına keçid Pekinin Tiananmen meydanında günlərlə davam edən mitinqlərə gətirib çıxartdı. Nəhayət, iyunun 4-də tanklar mitinqçilərin üstünə sürülüb və dəqiq sayı hələ də qaranlıq olan yüzlərlə insan həlak oldu. Bəs SSRD-də baş verən nə idi? Qarbaçovun yürütdüyü liberallaşma bazari iqtisadiyyatına keçid gətirib bir sıra şəhərlərdə günlər ələ sürətli mitinqlərə çıxırdı və sonunda tanklar onların üstünə sürülürdü. Maraqlı oxşarlıqdır. Bəlkə belə paralel aparmaq o qədər də düzgün deyil, amma fakt budur ki, o vaxt Qərbinin xüsusi xidmətləri iki böyük kommunist rejiminə, həm Çini, həm də SSR-ni çökməkdə istədilər. Və əgər hər ikisində hadisələr təxminən oxşar ssenari ilə gedibsə, niyə də onlar hansısa eyni ümumi planın aralıq nəticələri olmasınlar ki? Təmaməndən cəmisə il yarım, sonra oxşar mənzədlər fərqli mahiyyətlə Bakıda təkrarlanacaq. Burada da tanklar kütlələrinin üstünə sürüləcək, burada da Qorxmayıb tankların qabağında belə duran oğlanlar olacaqdı. Tiananmen fəcəsi ilə bağlı günü bu gün də xeyli qaranlıq məqamlar var. Söhbət sərt və qapalı rejimli bir ölkədə baş verən hadisədən gedir. Arxivlər hələ də açılmayıb, nəyin necə olduğu hələ də bilinmir. Tiananmen hadisələri ətrafında Qalbaçovun Pekinə getməsi haqqında tarixi faktlar da var. Bir sıra araşdırmacılara görə Tiananmen Çindəki kommunist rejiminin sonunu gətirməli idi. Maraqlıdır. Çin də Səsəridə də təxminən eyni vaxtda, təxminən eyni hadisələr baş vermişdi. Əgər bunlar eyni planlar olublarsa, bəs niyə Səsəri dağıldı? Amma Çin lap gücləndi və əjdaha kimi ayaqdadır. Nə düz getmədi? Totalitar ideologiyaya malik qapalı imperiyanı necə dağıltmaq olar? Ancaq keçid mərhələsində Həmin dövrdə sanki bir pəncərə açılır. Fırsətdən istifadə etdinsə etdin, etmədinsə pəncərə bağlanandan sonra havası dəyişmiş imperiya daha da güclənəcək. Çində Densiao pin islahatları SSR-dəki yenidən qurmadan daha əvvəl başlamışdı, amma onların ən qızğın vaxtları təxminən üst-üstə düşdü. Ona görə hər iki dövləti çöktürmək üçün pəncərə də 80-ci illərin sonlarında açılmışdı. Fəqət Çin o mərhələni adladı, daxildəki havanı dəyişəndən sonra pəncərələri bağlayıb yoluna davam etdi və bugünkü güclətli Çin dövləti o cümlədən də 89-cu ildə Tiananmenda öldürülən gənclərin sümüklərinin üzərində bər qararıdır. Genişməyəndə isə densiya of penis layihələri həddindən artıq çox insanın faciəsinə səbəb olmuşdu. Fəqət SSRi Çindən fərqli olaraq daxildəki havanı dəyişib, islahat pəncərəsini bağlayıb yoluna davam etməyi bacarmadı. Həm Qarabağ, Əsətiya, Nestriyanı, Abxaziya kimi etno-ərazi münaqişələri, həm də Bakı, Riyad, Tbilisi, Daşkənddə baş verən qanlı hadisələr onun sonunu çatdırdı. Burada maraqlı olan səbəb-nəticə əlaqəsinin hansı istiqamətdə yönəlməsidir. Yəni SSSR-i zəiflədiyi üçünmü bu hadisələr baş verdilər, yoxsa bu hadisələr baş verdiyinə görəmi SSSR zəiflədi və çöktü? Şəxsən mən 2-ci varianta daha çox meylliyəm. 90-cı ilin yanvarında Bakıda dinc insanlara qarşı qırğın tələdilər, oktyabrında isə Qarbaçov sülh üzrə Nobel mükafatını aldı. Qəribə ironiyadır. Əliyalların insanların üstündə qoşun yiritmək və sülh ödülü Aslan Toy mükafatı Yanvar şəhidlərinin haqqı idi. Çünki həm də onların sayəsində SSR belə bir vəziyyətə gəlmişdi ki, artıq qərb dövlətləri üçün təhlükət ödətmirdi. Dolayısıyla SSR-nin çökməsi ilə soyuq müharibənin də, iki qütblü dünya sisteminin də sonunun çatması kimi qlobal hadisələr həm də 20 Yanvar şəhidlərinin sayəsində mümkün olmuşdu. Biz adətən məsələyə bu kontekstdən baxmırıq, qlobal yanaşmırıq, amma əslində lazımdır. Çünki 20 yanvar və onunla eyni mahiyyətli hadisələr olmasaydı, SSR-in islahatlar mərhələsində keçib yenidən güclənmək şansları da qalacaqdı. O zaman soyuq müharibə, silahlanma yarışı hələ xeyli davam eləyəcək və nə ilə qutaracaqdı bunu heç kim bilmir. Bu mənada 20 yanvar şəhidləri əslində bütün dünyanın taleyində həll edici bir rol oynayıblar. Onların axan qanı imperiyanın bü növrəsini aşındıraraq dünyanın iki qütblü qarşıdurmasından qansız qadasız çıxmasına imkan yaradıb. Onda gərək Qarbaçovun Nobel mükafatı alınıb 20 yanvar şəhidlərinə verilsin də ədalət bunu tələb eləyir. Görəsən Qarbaçovun özü heç vicdan azabı çəkibmi 20 yanvar şəhidlərinə Nobel mükafatına görə? Gəl özündən soruşaq. Özündən o sadı ki, bəs keçən dəfə Facebook-da hamı öldüyünü yazırdı axı. Bu dəfədə sözdə bilmədis. Ölməyibmiş. Nobel mükafatı ilə bağlı qəribə kazus var. Alfred Nobel dinamiti, bu dağıdıcı, öldürücü vasitəni ixtira elədiyinə görə günahlarını yumaq üçün Nobel mükafatını təsis etmişdi. Amma Bernard Shaw yazırdı ki, mən dinamiti ixtira elədiyinə görə Alfred Nobeli bağışlardım, fəqət Nobel mükafatını təsis etdiyi üçün heç vaxt bağışlamayacağam. Yəni demək istirdi ki, Nobel mükafatının yanlış adamlara verilməsi bəzən dinamitdən daha öldürücü zərbə vurur insanlığa. Məhz Qarbaçovun misalında Bernard Shaw ilə 100% razıyam. Görəy özü də belə düşünürmü? Mikhail Sergeyevic, necəsiz? Hər ildə bir dəfə öldürdüyünüz adam necə ola bilərsə elə. Tutaq ki, Nobel sülh mükafatını sizə verirdilər, bəs siz niyə alırdınız? Heç utanmazdınızmı? Mə? Mənimki utanmaqdan keçib Verilərsə ən yaxşısı almaqdır. Ümumiyyətlə elədiyiniz hansı hərəkətlərə görə utanırsınız? Bu suala əvvəllər bəlkə də ayrı-ayrı cavab verərdim, amma indidə razılaşıram ki, hə, əslində çox şey eləmişəm. Utanmaq düzgün ifadədir mi ya yox, bilmirəm. Amma mənə nifrət eləyən xeyir insanlar və razılaşıram ki, onların çoxu ağıllıdırlar. Heç vicdan əzabı çəkmisizmi o günahsız insanlara görə? 30 il idi istifadə olan prezidentəm, amma bilmirəm ki, vicdan nə olan şeydir. Siz bir neçə xalqın gözündə əliqanlı və cəllad kimi tarixdə qalacaqsınız, başqa xalqların gözündə xilasgər kimi. Qəribə tələdir, axı bunlar bir-birini istisna edirlər. Hə, çox qəribədir. Amma məncə istisna eləmir, əksinə. SSR-ni islah etmək mümkün idi mi? Yenidən qurma, ayrı-cülü qutara 20 yanvar hadisəsi olmaya bilərdi mi? Bilmirəm, bunları heç kim bilmir. Amma mən sizə ayrı sual verim. Siz istəyərdinizmi yenidən qurma ayrıcır qutarsın və hələ də SSR-də yaşayasınız. Bilmirəm. Yəqin ki, yox, amma SSR-nin dağılması labüd idisə, daha qansız, qadasız eləmək olardı axı. Bu qədər insanın fəcəətinin səbəbi kimi yaşamaq çox ağır yük deyilmi? Yəqin ki, ağırdı, amma mən məsələyə fatalistcəsinə yanaşılmaqla özümü aldadıram. Özünüzü satqın hesab eləyirsinizmi? <laughs> Kimis satmışam ki. Vaxtilə SSR-də sizə inanmış 10 milyonlarla insanın inamını, marağını. Bu sizin düşündüyünüz qədər sadə məsələ deyil. O insanların bu gün yaşayan nəvələri istərdilərmi ki, mən 80-ci illərdə babalarının maraqlarını satmamış olum, hə? Bəli, başa düşürəm, sadə məsələ deyil, amma hər halda qaydaq bizim mövzuyə. Bakıda Əli Yalın günahsız insanları qırmamaq olar da axı. Niyə əlinizi qana batırdınız? Oyun çox böyükdür. Bəzi hədəflərə isə qurbanlıq çatmaq olmur. İnsan taleyinə bu kontekstdə yanaşmaq olarmı, düzgündürmü? Sizə görə yəqin ki, yox. Mənə görə hə. Cəhənnəmə inanırsınız? Getməyə hazırlaşdığım yerə necə inanmaya bilərəm? Dünyada koronavirusa qarşı vaksinasiya sürətli yığmaqda davam etdikcə məlum olur ki, ən çox arzuolunmaz yan effektlər Pfizer, Moderna və BioNTech peyvəndlərindən sonra üzə çıxılmış. Bizim də aldığımız Çin vaksinləri isə ən yaxşı nəticəni göstərdilər. Nəzərə alsaq ki, proseslərlə indi başlayır, bu o deməkdir ki, yaxın aylarda vaksin bazarında böyük rəqabət gedəcək. Üstəlik, Britaniyanın ardınca Cənubi Afrikada da koronavirusun yeni və daha yolxucu ştammının meydana çıxması rəqabəti gücləndirəcək. Belə vəziyyətdə Çin iki vaksin ilə önə çıxmağa daha şanslı görünür. Çıxmayacaq. İndi Avropada, Amerikada uyuqurların hüquqlarını pozduğuna görə Çinə sanksiya qoymağa hazırlaşır. Buna görə baxarsan, vaksini də heç kim almayacaq. Uyuqurların hüququnun pozulmasını təbii ki biz də istəmirik və ümumiyyətlə onlar da doğma xalq bilirik. Fəqət maraqlıdır axı Uyğur suhbhəti yeni deyil. Uyğurlar Azqala həmişə çində indiki kimi ağır şərtlərlə yaşayıblar. Elə isə niyə məhz indi? Çinin vaksin bazarında qabağa çıxacağı aydınlaşmağa başlayanda Uyğur məsələsinə görə Pekinə sanksiya söhbəti ortaya çıxır. Özü də həm Amerika, həm də Böyük Britaniyada. Növbəti dəfə görürük ki, insan haqları anlaşığı Qərbə nə üçün lazımdır? Və ümumiyyətlə Qərbdə də ki, son günlərdə dünyada hamı bir-birinə sanksiya qoymağa başlayıb. Çindən başqa Abş Rusiya və İran da sanksiya qoyur. Şimal axını 2 borusunu çəkən şirkətlərə sanksiya qoyur. İranla metal satan fermalara sanksiya qoyur. İran öz növbəsində Amerikaya, Trampa və onun yaxın ətrafına sanksiyalar qoydu. Qoyha qoydu. Bütün bu qoyha qoy isə ondan xəbər verir ki, planetdə böyük gərginlik potensialı var və getdikcə də artır. Bu basabasta Rusiyada Navalnini tutub içəri basanda elə olacaq da. Bir sanksiyada oradan gələcək. Özü qərbə bəhanə verir. Sənin həmkarındır deyə əlayağa düşmüsən? Nə daxli var? Bloqerlərə elə yanaşmaq olmaz axı. Bloqerlik qədim və müqəddəs işdir. 2010-cu ilə qədər qərb dövlətləri digər ölkələrin daxilindəki proseslərə təsir və hakimiyyətlərə təzyiq göstərmək üçün əsasən yerli müxalif partiyalardan və hüquq müdafiəsi adı ilə çalışan insanlardan istifadə edirdilər. Təbii ki, dolayısıyla. Amma son 10 ildə yeni dövrün reallıqlarına uyğun olaraq nüfuz agentliyi roluna namizə dəyişdi və bloqerlər dalğası qabarmağa başladı. Navalny kimi fiqurların önə çıxması üçün ətraflarında böyük gizli infrastruktur qurulur. Olar da bütöv komanda işləyir. Şanlardan baxanda hakimiyyətlə mübarizə aparan tək bir bloqer insan cazibəli görünür, amma bunun dərin alt qatları da var. Buların hamısı ciddi dəstək və maliyyə tələb edən işlərdir. Nə fərqi var? Dedilər ki, düzdür. Hə. Burada baxmaraqlı bir fokus var. Məsələn, Navalnə götürsəy, onun zəhərlənib, komaya düşüb, aylandan sonra çəkdiği videoya baxanda hər şey dorudan da çox maraqlı və inandırıcı görünür. Adamlar faktlar, onların hərəkət sxemləri, ünvanlar, telefonlar, amma mahiyyəti düşünəndə nə alınır? Bütün FSB işini gücünü buraxıb bir adamı aradan götürməyə çalışır, aylarla onun dalınca düşür, bütün kimya institutu Navalnyə görə zəhərlər hazırlayır, digər o qədər acizdirlər ki, əllərindən heçinə gəlmir. Necə ola bilər ki, FSB 2 il taban bastı Navalny-nı dalınca gedib ki, onu zəhərləsin, amma bacarmayıb. 2 variant var. Ya FSB ümumiyyətlə dilettantların toplaşdığı çox naşı və mağmın bir təşkilatdır, ya da bütün bu müddətdə Navalny-nı FSB-dən heç də zəif olmayan başqa bir qüdrətli kəşfiyyatda qoruyurmuş. Hansı variant inandırıcıdır? Hmm, məncə 2-ci. Təbii. Bizdə də dərhal Navalny-nin müdafiəçilərinin ortaya çıxması bunun üçün Təsadüfi deyil, hər şey bir-birinə bağlıdır. Əslində onu saxlayanda da Rusiyanın mesajı başqa qüvvələrlə idi. Sadəcə göstərdilər ki, YouTube-dakı 10 milyon baxış sayına arxayin olmaq lazım deyil. Biz sosial şəbəkədəki tirajlardan qorxmuruq. Ümumiyyətlə sosial şəbəkələrlə bağlı ən doğru yol bismində Qardaş Türkiyəni seçdiyi variant görünür. Sosial şəbəkələrin tənzimlənməsi ilə bağlı qanun qəbul edəndən sonra Facebook orada nümayəndəlik açmağa razılaşıb Twitter, Periscope və Pinterest isə həm çəlmə ediblər, həm də türk şirkətlərinin orada reklam verməsi qadağan olunub. Deyəsən bütün ölkələr tədricən bu yol tutacaqlar. Biz də gələcəkdə qardaş ölkənin təcrübəsinə baxa bilərik. Ay, hey! Biz balaca bazarıq. Facebook-un nəyinə lazımdı gəlib burda nümayəndəliyi açsın? Türkiyədəki qanun istifadəçilərinin sayı milyonu keçən sosial şəbəkələrə dair idi. Milyon isə hər yerdə milyondur. Ən pis halda Facebookun Türkiyə nümayəndəliyi bəlkə regional ofis kimi Azərbaycanla münasibətlərə də cavabdeh ola bilər, bilmirəm, amma bütün hallarda bu təcrübə faydalı və lazımlıdır. Bu həftə Ermənistanda maraqlı bir hadisə baş verdi. Serge Tsakisianın kürəkəni, Yerevanın Vatikandakı keçmiş səfiri ifadəsində açılmış cinayət işlərinə görə hazırda axtarışda olan Mikayel Minasyan Ermənistan parlamentinin spikeri Ararat Mirzoyan'ın Türkiyə xüsusi xidmətinin agenti olduğunu iddia etdi. Onun sözlərinə görə Mirzoyan 2005-ci ildə Ermənilərin soyqırımı muzeyində işləyərkən əməkdaşlığa cəlb edilib. Sübut kimi isə Minəsyan bir sənəd yayıb. 2007-ci ilə aid həmin sənəddə deyilir ki, Mirzoyan Ermənistanın milli təhlükəsizlik xidməti ilə əməkdaşlığa razılıq verir və bunu gizli saxlayacağına dair öhdəlik götürür. Dayan görümü, bu İrəvanda 10 Noyabr razılaşmasından sonra əzişdirilən həmin o spiker Mirzayandı, hə? Özüdür ki var. Qəribə və maraqlı oyundur. Ermənistanın Milli Təhlükəsizlik Xidməti dərhal Mirzayanın onun agenti olduğunu təsdiq etdi. Amma daha sonra bu informasianın necə sızmasına dair xidməti araşdırmanın başladığı halda məlumat yayıldı. Baş proktorluq isə spikerin Türkiyə agenti olub-olmaması ilə bağlı araşdırmayə başlamağın vacibliyini bəyan etdi. Bu mürəkkəb və çox gedişli kombinasiyada diqqəti cəlb edən bir neçə məqam var. Əgər spiker Mirzayan 2007-ci ildə, yəni Serge Sarkisyanın vaxtında Ermənistanın kəşfiyyatı ilə əməkdaşlığa cəlb edilibsə, onun Paşinyan inqilabından sonra Paşinyanın komandasına necə düşməsi və Paşinyan parlamentinin spikeri vəzifəsini necə tutması düşüncülüdür. Bu Paşinyan inqilabının mahiyyəti və rejissorları haqqında maraqlı ipucları verə bilər. Digər tərəfdən, yayılan başqa məlumata görə, hakim mənim addımım fraksiyası növbədənkənar seçkilərdə Ararat Mirzayanın Paşinyanın yerinə namizədliyini südməyi planlaşdırılmış. Bu halda onun məxfi xidmətlə əməkdaşlığı, hətta 2 qat agent olması haqqında xəbərlərin yayılması Ermənistanda hakimiyyəti formalaşdırmaq uğrunda pərdə arxası mübarizənin güclənməsindən xəbər verildi. Türkiyə söhbəti isə lap maraqlıdır. Deyəsən bir ara Amerika bütün daxili siyasi problemlərində Rusiyalı hakkerlərin izini axtardığı kimi Ermənistan da daxili problemlərini Türkiyə kəşfiyyatının ayağına yazmağa hazırlaşır. Baxarsan, bu gedişlə axırda Paşinyanı da Türkiyə agenti çıxaracaqlar. Bular həm də ondan xəbər verir ki, Ermənistanın daxili siyasəti qarşıdakı dövrdə əsla cansıxıcı olmayacaq. Biz hadisələri izləyərək sizin üçün şəhət etməyə çalışacağıq. Siz də Azvision izləyin və əlbəttə ki, möhkəm olun.